Və bu sizin müəlliməmiz çox əziz müəllimədir sizin üçün. İndi bir arzum var. Bir müəllim Allah yetirsə mən qocalmışam. Bir də nə arzum var? İllər aylar keçsin, siz bura gələsiniz. Qapıda bir qıfıl görəsiniz, qapını döyəcəklər, qapısı açacaq. Nə istəyirsiniz babalar? Deyəcək uşaqları görməyə gəlmiş ümid yeri. Ay baba, daha ümid yeri muzeyə çəkdik. Bizim daha uşaqlarımız bura ehtiyacı yoxdur. Bu gün kimsəsizlər yurduna yardım edən Seva, yəni Xına studiyası, bir də mən və bir də ki, tanımışlardan stomatoloq Elvin. Qardaşım, ötürəm səni, yaxşı ki, varsan, minnətdaram sənə, Elvin. Sağ ol, Elvin.